bu gördüğünüz işıq dirəkləri Laçının Ərikli, Kötazi kəndləri arasında bastırılmağa, çəkilməyə başlayıb. İnşallah bunu görəndə çəkməyi, paylaşmağı özümə sevinç hissi ilə borc bildim. Çəkməyi, paylaşmağı lazım bildim. Ona görə ki, işğaldan sonra birinci dəfədir bu yerlərdə işıqlar, işıq dirəkləri bastırılır. Birinci dəfədir bu yerlərin işıqları yanacaq daim olaraq. Abadlıq, quruculuq işləri gördüysən, adama çox xoş olur, adam sevinir. İnşallah Allah şəhidlərimizə rəhmət eləsin. Yavaş-yavaş abadlıq işləri görülür, yavaş-yavaş quruculuq işləri görünür, yavaş-yavaş hər şey gözəlləşir.